Bugün qonağımızla uşaqlara oyuncaq seçimindən danışacağıq. Qonağımız isə Aytəkin Cəfərovadır, uşaq inkişaf mütəxəssisi, UAFA Gəncə təşkilatının nümayəndəsi. Sabahınız xeyir olsun, xoş gördük. Çox xoşdur mənə sizi görmək. Çox sağ olun. Deməli, Aytəkin müəllimə, bugün uşaqlara oyuncaq seçimindən danışacaq. Ancaq istəyirəm, birinci oyun nədir və nəyi öyrədir? Birinci bununla başlayaq. Çox gözəl mövzuya toxunmuşsunuz. Çünki hər bir insan formalaşması üçün, özünün o istədiyi həddə çatması üçün təbii ki, bu uşaqlıq dövrünü keçir. Və o zamanda onun köməyinə, inkişafına oyunlar gəlir. Çox önəmli bir sahə oyun terapiyasıdır. Oyun nəyi öyrədir, nəyə lazımdır? Oyun, deməli, gələcəkdə hər bir bacarıq əldə etməsi üçün ətraf mühiti, özü haqda, yaxınları haqda, ümumiyyətcə bütün əhatə edən onu, belə deyək, dünya haqda alacaq bir məlumat üçün bir böyük vasitədən biridir. Qeyd edim ki, oyunun özü də, məsəl üçün, mərhələlidir, özün mərhələləri var ki, hansını ki biz görəndə artıq baxırıq ki, bu mərhələni uşaq düzgün öz yaşına uyğun keçirmi, keçmirmi, uşaq ləngiyirmi, ləngiyirmi, hətta oyundan belə əşkarlamaq mümkündür. Uşağın inkişafını həm? Bəli, bəli. Oynarkən biz kənarda müşahidə edirik ki, bu oyun bunun yaşına uyğun deyil. Deməli, uşağımızda bir problem yaranmış ola bilir. Aha. Artıq narahatçılıq keçirməyə dəyər. Deməli, oyunun 4 mərhələsi var. Bu mərhələ 0 yaşdan, yəni ilk günlərindən 5 və 5,5 yaşa qədər olan bir mərhələrdir, 4 mərhələrdir. O da birinci mərhələmiz 0-6 aya qədər o mərhələnin adı hiss etmə mərhələsidir. İkinci mərhələmiz aşkarlıq mərhələsidir. Bu başlayır 6 ayına yaş yarımacan. Yaş yarımından 2 yaş yarımına qədər isə konstruktiv mərhələ deyilir. Sonra da 2 yaş yarımından 5 yaş yarımına qədər bu sosial mərhələdir. Oyunun sosial mərhələsidir. Və çox önəmlidir ki, uşaqlar bu mərhələlərdə yaş dövrü olarkən bu mərhələləri mənimsəsinlər. Yəni, vaxtında eləsinlər. Hiss etmə mərhələsi dedikdə biz burada nə baş verir? Bu mərhələdə 6 ayına qədər uşaq, biz bilirik ki, bunlar çox vaxt uzanaqlı olurlar və yaxud da yarım, belə deyək, oturaq vəziyyətdə olurlar. Bu devirdə çox önəmlidir uşaqların üçün. Burada təməl qoyulur. Onun oyunları, onun hissiyyətləri bu an, bu devirdə çox sürətlə inkişaf edir və biz ona valideyn kimi kömək etməliyik. Bilirsiniz, yəni nə deməkdir? Bu mərhələdə uşaq ətraf mühiti öz orqanlarını hissiyyət orqanları ilə dərk edir. Yəni, burada eşitmədir, görmədir, taktillərdir, yəni bu hissləri, bədən hiss etmələridir, dad bilmə və qoxu bunlar bu mərhələdə daha aktiv informasiya qəbul edirlər. Və biz oyuncaqlara gəldikdə isə səbəs üçün, yəni bu oyunlar elə belə olmur. Buna oyuncaqlar mütləq lazımdır. Digər bu oyunlarda da oyuncaqlardan mütləq istifadə önəmlidir. Olunur. Bəli, bəli. Oyuncaqlardan istifadə olur. Amma bir şey çox belə mühüm qeyd edim ki, bu devirdə oyuncaqlara yanaşı biz hər şeydən istifadə edə bilərik. Məsələn, məişətdə olan pambıqdır, solafandır, kağızdır, şpilkalardır, qazan qapağıdır, nə bilim, qaşıqlardır, hər şey, müxtəlif teksturlu, parça qırıqlarıdır. Hər şeydən istifadə etmək olar ki, uşağımız məhz toxunuşu ilə onu hiss etsin. Demək, bu devirdə nə baş verir? Bu devirdə uşaq informasiyanı toxunaraq qəbul edir və öz beynində yazılır. Sərtdir mi, hamardır mı? Yəni, o da bunun gələcəkdə tutma qabiliyyəti götürmək, atmaq, qaldırmaq, əşyanı əli ilə dərk etmək qabiliyyətini artıq inkişaf etməyə başlayır. Gəlin qeyd edək ki, biz hansı yaşda oluruq olsunla, 40 yaş, 50 yaş, 30 yaş, 20 yaş, nə görərsə də biz birinci görüntü ilə o informasiyanı alırıq. Sonra yaxınlaşırıq, biz mütləq ona biz toxunuruq. Niyə? Çünki biz onun teksturasını biləcəyik əlimizlə və onun ağırlığı, yüngüllüyü, ona xoş gəlməliyi, hər şey biz dəri ilə, bu taktillərlə hiss etməliyik. Bu da məhz o devirlərdə başlayan bir şeydir. Sonra bu dövrdə ən çox nədən istifadə etmək lazımdır? Yəni, dediyimiz kimi, hissiyyat orqanlarının stimulasiyası gedir bu dövrdə. Burada gedir müxtəlif teksturalı oyuncaqlar, plastmasdan, rezindən,
səslə oyuncaqlar, şıx-şıxlar deyirik və yaxud da musiqili alətlər deyirik, onlar da səs çıxardılar. Sonra, bax, hətta burada bir ikisini gətmişik, baxa bilərsiniz. Məsəl üçün, hiss etmədə biz yaxşı olur ki, belə bir şeylərdən hiss edirik, istifadə edirik, yumşaq oyuncaqlardır. Sonra, baxın, şıx-şıxlardır. Səsli oyuncaqlar. Bəli, səsli. Orada da var. Amma görürsünüz, burada fərqlər nədədir? Bəli. Bunların tutumanda fərqlər var. Baxın, bu çox ən rahat primitiv tutumlar verir. Çünki bu rahatdır tutmaq. Bu, biraz çətindir. Yəni, ilk öncə biz bunu versək, buna maraq olmaya da bilər, əlindən düşə də bilər və biz başlayıq daha sadədir. Biz oyuncağı seçəndə, bəli, sadədən mürəkkəbə getməliyik. Ki, bu uşaq bunu yavaş-yavaş tuta-tuta, yəni, örgəşə-örgəşə əzələd örgənməli, tutum da örgəşməli, beyin də hazır olmalıdır ki, əgər başqa formadasıda mən barmaqamı daha da gücümü necə tətbiq edim. Yəni, bu mərhələ bax, təsəmmüzə bəti nə qədər önəmlidir. Burada oyuncaqların verilməsi nə qədər önəmlidir. Bunu valideyn özü seçə bilərmi, yoxsa mütləq mütəxəssis fikrinə ehtiyac var? Mütəxəssis fikrə ehtiyac həmişə duyulur, amma yəni, yetərincə insanın özünün də məntiqi var ki, məsəl üçün, mən uşağıma bu mərhələdə, yəni uşağımın tutumu nəzərə alaraq, əllərinin balacalığını nəzərə alaraq, bunun ağırlığını nəzərə alaraq, mən bunu ala bilərəm. Və seçəndə əlbəttə ki, biz şıxşıqların bir səs çıxardanı almayaq. Məsəl üçün, elə oyuncaqlarımız var ki, istehsalda, baxırıq ki, bir az fərqlidir görünüşü, amma səslər eynidir. Əgər mən istəyirəm uşağımın dinləmə qabiliyyətini daha yaxşı etməyəm, yalnız səslərlə tez tanısın, tez reaksiya versin, mən təbii ki, seçməliyəm müxtəlif səslər çıxardan bir şey. Yəni, yenə deyirəm, seçəndə elə çox oyuncağı olsun demək deyil. İkisi, üçü olsun, amma funksiyalar müxtəlif olsun, yəni uşağa verəcək bir şeylər olsun. Bu devirdə, deməli, biz yenə təkrar edirəm, ən önəmli devirlərdən biridir. Uşağın toxunuşu ilə görüntü və səs bunları alması üçün biz onu çoxlar. 6 ayına qədər olan, 0-dan 6 ayına qədər olan vaxtda. Bəli, vaxtda. Sonra biz keçirik ikinci mərhələ, aşkarlıq. Mən deyərdim ki, bu mərhələ digər mərhələlər üçün və digər həyat bacarıqlar üçün ən önəmli olan bir proses, bir zamandır. Yəni, uşaq bu zaman daha çox informasiya alır və analiz gedir, çözmə bu prosesdə çox gedir. O yüzden bu mərhələdə biz oyuncaqlara daha çox önəm verməliyik. Yəni, uşağın oyunlarına, nəinki oyuncaq, oyun və oyuncaqlarına daha çox önəm verməliyik. Bu prosesdə, bu aşkarlıqda, bax, adı özün deyir, aşkarlıq, yəni kəşflər gedir. Hansı ağırdır, hansı yüngüldür, həcm söhbəti var, rənglər var, uyğunlaşmaq var, məkan anlayışı. Bunlar hamısı bu bu periodda, bu dövrdə formalaşır və çox önəmli bir periyoddur. Mən çox istərdim valideynlər bu dövrdə daha ayıq olsunlar. Çünki bu zaman... Bu hansı aralığa düşür? 6 ayın... 6 aydan yaş yarımına qədər olan prosesdir. Yaş yarımına qədər olan zaman. Bilirsiniz, uşaq bu zaman 6 ayından artıq sərbəst oturmağa, yəni bunun norma üzrə uşaq oturmaq zamanı gəlir çatır. Çünki oturanda da bunun ətraf mühiti daha çox görür, stabildir, əllər rahatdır və nəyisə götürmək, baxmaq, bu devirlərdə artıq başlayır. Bu devirdə biz nədən çox istifadə etməliyik? Hansı oyuncaqlardan? Yenə, bax, bunlar hamısı, gördünüz, bu sensor oyuncaqlar deyirlər, hissiyyat oyuncaqlardır. Hansın ki, səsi var, hansın ki, həcmi var, rənglər müxtəlifliyi. Yəni, bu var. Bəli, bəli, onlar hamısı gedəcək, bir-birinə vurmaqlar gedəcək. Artıq uşaq dərk edir, hansı səs necə çıxartdı. Hətta 8-9 ayında görürük ki, uşaqlar əşya veririk, məsəl üçün, bir az oyunu atır yerə və bir az sonra atır, baxır. Bunu etməyən uşaq artıq, məsəl üçün, 10 ay var. Əgər bu uşaq etmirsə bunu, biz burada həyəcan keçiririk ki, axı, bu onu artıq etməlidir, bunu atıb baxmalıdır, görün, bu niyə düşdü, hara getdi. Əgər bunu etmirsə, bu artıq həyəcandır. Yəni, burada nə hansısa bir balaca nüanslar yaranıb, problemlər yaranıb, biz onu aşkarlamalıq, aradan götürməliyik ki, bu inkişaf davam etsin. Məhz bu zaman uşağın gələcəkdə, məsələn, göz koordinasiyası, diqqəti, yaddaş, nitqin formalaşması, təsəvvür etmələr, özünə məxsul məntiqlər, bu devirdə bunlar formalaşan bir bacarıqlardır, hansına ki, mütləq oyun və oyuncaqlar köməyə gəlməlidir, mütləq. Bunu yaddan çıxarmamalıdır da, bu devri boş bıraxmaq olmaz, çox önəmli devirdir. 6 ayından yaş yarımına olan, bəs yaddaşı necə yoxlayırlar? Yaddaş bilirsiniz necə, bu dövrdə, yəni əgər uşaq, biz hər dəfə bir əşyanı ona verdikcə, məsəl üçün, bu artıq
formalaşır. O bizdən asılı olmayan bir şeydir. Onu təbiət elə qurub ki, artıq onun yaddaşına həkk olunur ki, mən buna oynamışam, bu necə tutmaq lazımdır, ağrığı necədir, hərəkət kontrolu. Məsəl üçün, uşaq ilk dəfə bunu rahat götürüb əlinə sala bilər, bu taxtadan, misal üçün. Amma artıq yaddaşına formalaşır, bütün sensorlar işə düşür. Bu bilir ki, bunu hansı gücünə götürəcək. 2-3 dəfə təcrübə bunu öyrətməlidir. Bax, yəni, ağırlıq, yüngüllük, formalar, rənglər, gücü necə tətbiq edim, hərəkətin kontrolu, əl-göz koordinasiyası, iki tərəfli koordinasiyalar bu zaman çox yaranır ki, bu da gələcəkdə bizim həyatımızda bizə çox önəmli və çox vacibli olan bacarıqlardan biridir. Təsəvvürünüzə gətirin ki, mən üçün biraz haşiyə çıxım deyim. Bizdə iki tərəfli kontrol işləməzsə də əgər, yəni bu tərəfindən iki əlin həcmi, biz qazan götürə bilmərik, sumkamızı aça bilmərik, inə saplaya bilmərik, yazı yaza bilmərik. Yəni, bu çox önəmlidir. Bu problem olaraq qalsa, bu çətinlikdir. Amma bu oyuncaqlar təbii ki, öz işini görürlər. Bəli, bugün qonağımızla birgə oyuncaqlar hansı bacarıqları inkişaf etdirir və hansı yaşda, hansı oyuncaqlar uşaqlara verilməlidir? Aytəkin Cəfərova bunu bizim üçün qeyd edir. Buyurun, Aytəkin müəllimə, toplarda qalmışdıq. Dediniz ki, toplara qayıtmaq istəyirəm. Yəqin ki, çox vacib məsələdən biri də toplardır. Əlbəttə ki. Düzdür, biz mərhələrdən danışdıq, amma hələ bitirmədik, iki mərhələni keçdik, indi sonra qayıdar. Amma mən çox önəmli olduğu üçün topu niyə xoşlayıram? Yəni, bu mütləq hər yaş dövründə, hər ayda, hər mərhələdə topun rolu böyükdür. Niyə? İzah edim. Deməli, lap körpəykən biz uşağa top verməliyik. Top nəyə görədir? Bax, məsələn, topu tutarkən uşaq, indi onun balaca əlləri var, bunu tutur, yenə deyirəm, bunu hərəkət kontroludur. Yəni, bıraxmaması üçün bu alışır, necə eləyim ki, bunu tutun. Güc tətbiq etmək öyrənirmi? İki tərəfli kontrol əmələ gəlirmi? Sonra diqqət, əl-göz koordinasiyası, onu tutarkən ona baxır. Düşməməsi üçün diqqətini yönləndirir. Və güc yığır bunun üçün. Sonra diqqət konsentrasiyaları var, form öyrəni, həcm. Biz bu həmişə topla oynadıqca görürük ki, bu hamardır. Digər yaşlara keçəndə bu müqayisə edə bilər. Aha, bunun küncü yoxdur, bunun şırxapat istəyirə də bilən hamarlıq yoxdur. Yəni, bunu uşaq hiss edir. Sonra biz topları müxtəlif, indi mən baxıram tükənlərdə çox sevinirəm, toplar çox müxtəlifdir. Yarısı sığalı, yarısı tikanlı, bütöy tikanlı, yumşaq, bərk, sət, böyük, balaca, ağır, yüngül. O qədər yaxşı toplar var ki, uşaqların inkişafı üçün. Yəni, bu dəqiqə, kim istəyir ki, uşaq yaxşı inkişaf etsin, çox böyük sahə yaranıbdır. Sadəcə seçimi düzgün etmək lazımdır, yəni mərhələ-mərhələ. Bəli, amma kimin evində uşaq doğulursa da, təbiət bu məktəbə gedənə qədər və daha sonralarda top fərqi yoxdur. Oğlan uşağı böyüdürük, ya qız uşağı böyüdürük, evdə müxtəlif, ölçülü, müxtəlif, həcmli, böyük fizbollarımızda qədər toplar olmalıdır. Bunu əldə etmək çox önəmlidir, çox vacibdir. Çünki toplar, yenə deyirəm, diqqəti, qavramanı, sosial oyunları, sonra həcmlər, rənglər, ağırlıq, güc tətbiq etmək, əl-göz koordinasiyası, hamısını inkişaf etdirəcək bir oyundur. Hətta motor bacarıqlar, yəni yürüyük dalınca, atmaq yuxarı, topla barabar hoppamağa qədər biz bunların hamısını istifadə edirik və bizə top köməyimizə çox gəlir. Çox gözəl. Gecək üçüncü mərhələyə. Üçüncü mərhələ hansı mərhələdir, hansı yaş qrupudur? Bəli, üçüncü mərhələdə bu da, məsəl üçün, önəmlilərdən, hamısı önəmlidir. Təbii ki, bu konstruktiv mərhələ deyirik. Adı da özünü deyir ki, konstruktiv, yəni quruculuq, nəsə ixtira etmək, nəsə kəşf etmək. Bunlar bu dövrdə olur. Başlayır bu dövr 2 yaş yarımından. Üzr istəyirəm, yaş yarımından 2 yaş yarımına qədər olan bir periyoddur. İndi bu göbut hesab olunmuş. Hələsi bir 3-4 ay o tərəf, bu tərəf eləmək olar. O baxır uşağın öz inkişafına və yanaşmamızdan asılıdır. Yəni, biz alıb gətiririk hansı zaman uşaq onu dərk edir. Yəni, biz də orada biraz diqqətli olmalıyıq ki, uşağa artıq biz bu oyuncağı verməliyik. Bunu artıq bu oyuncağa ehtiyac var. Dilinə deyə bilməz ki, mənə gedin lego alın, çünki o leganı görməyib. Deyə bilməz ki, mənə gedin piramidanı alın, kubiklər alın, gətirin. Əgər o evdə varsa və onun marağı, yaşı o devrə gəlirsə, inkişaf səviyyəsi uyğunlaşırsa, təbii ki, onlardan daha maraqlı oynayacaqdır. Biz, məsəl üçün, bir yaşlı uşağa kubik verərsən, bu az oynayacaq bununla, biraz səsi, biraz atmağı, biraz hərdən üstə qoymağı, yəni sonra buna maraq itir. Amma 2 yaş yarımında artıq bu kubiklərdən bu ev tikir, qatar tikir, nə bilim, digər bir qalalar tikir, sökür, daha hündür tikə bilərəm, oyuna cəlb eləyə bilər, o gələcək mərhələdə, sosial mərhələdə
sən qoy, mən qoyum, bax, ev tikirik, kim də daha böyükdür, kim də balacadır. Görürsünüz, bu artıq bunun funksiyaları düzdür. Oyuncaq eynidir, amma oyunlar dəyişirilir. Dəyişir. Oyunlar dəyişirilir. Bu devirdə uşaqlar ən çox xoşlayırlar və nəinki xoşlayırlar, biz onu ona verməliyik. Piramida tipli oyunlar bu, piramidalarımız. Niyə? Çünki bu taxma, çıxartma, sonra rənglər, ölçülər, bax bunu düzgün onlarda, yığma. Bəli, düzgün yığma qaydaları, ardıcıllıq, diqqət, əl-göz koordinasiyaları, bunu kimi bacarıqları inkişaf etdirilir. Bəs bu devirdə biz çalışacaq belə tip oyuncaqlar alaq, sonra bax gördünüz, bunlar Lego deyirlər. Bunlar taxılır, bu da çox güc tətbiq etmək, qoymaq, nəsə hazırlamaq, fantaziya kimi bacarıqlarımız, konstruktiv kimi bacarıqlarımız, bu təfəkkürlər, idrak, hamısı bu devirdə bu oyuncaqla eləməliyik ki, onlar üçün maraqlı olsun. Çox gözəl, keçək 4-cü etapa. 4-cü etap sosial mərhələdir, yəni oyunun sosial mərhələsidir. Bu mərhələ digər mərhələdən nəyə fərqlənir? Konstruktivdə baxırıq ki, bax, lap uşaq bağçalarına getsək, 2 yaş yarım, 3 yaş devirdə uşaqlar hamısı bir odada oynayırlar, amma paralel oynayırlar. Yəni necə? Məsəl üçün, onun da qabağında oyuncaqlar, bunun da bir-birinə baxırlar, gülürlər hərdən bir, amma öz oyunlarına davam edirlər. Bunlar adətən bölüşməyi sevmirlər. Bu mənimdir deyirlər və başlayır hərə öz işini qurur və nümayiş edir. Düzdür, azacıq burada fəsalaşma gedir, çünki kimsə tərifləyir və yaxud da bir uşağı göstərir ki, bax, məndə səninlə yaxşı alınır. Amma bunlarda bölüşmə və eyni oynama biraz olmur. Sosial mərhələdə baş verir bu. Biz baxırıq ki, həmən o evi bunlar 4 yaşında uşaq birgə qurur. Qalanı birgə qurur, məsəl üçün. İndi sənin demən, get oradan falan şey mənə gətir. Artıq bir-birinə izah edirlər oyunun gedişatını. Bax, bu mərhələ, bu sosial bacarıq başlayır sırf bu mərhələdə. Onun da belə gözəlliyi, özəlliyi ilə ondadır. 2 yaş yarımından, bəli, 4 yaş, 5 yaşa can. 5 yaşa kimi. Biraz artıq. Bir de baxır hansı uşağı, uşaq var 6 yaşına can oyunları sevir. Hətta 8 yaşına qədər oynayan uşaqlarımız da olur. Məktəbə gedirlər, dərslə məşğul olurlar. Biraz bəli, o da bir relaks verir onlara. Qalan o qədər də ehtiyac yoxdur oyuncağa yer verirlər. Amma psixoloji ondan ona rahatlıq alırlar. Yəni uşaqlıqdan yavaş-yavaş böyüməyə keçid alana qədər onları hərdən bir oynadırlar, oynayırlar uşaqlar. Sonra bu devirdə, məsəl üçün, hansı oyuncaqlar daha yaxşıdır, sosial oyuncaqlar. Elə, baxın, tutalım ki, biz bunu yığırdıq konstruktivə deyirdik, amma bundan istifadə edirlər, öz oyunlarında istifadə edə bilərlər. Bu da onun kimi. Sən o səsi bas, mən bu səsi basım, bilirsiniz mi? Sonra, bax, bu sadə görürsünüz, bizdə puzzle-lar var, bu səqil öfrəsi deyirlər buna. Baxın, uyğunlaşdırılır. Bu, lap, əşkarlıqda da bunu verə bilərdik bu uşağa. Bax, uyğunlaşdırıb qoysun, sonra bu koordinasiyanı örgənsin, baxın. Lakin bu, sonra sosial mərhələdə dönə bilər bunların birgə oyunlarına. Yəni, bu oyuncaq itmir. Bu, ha vaxtsa istifadə olunur daha böyük yaş devirlərində, bəli. Baxmayaraq ki, biz bunu daha erkən verdik və istifadə etdik. Eyni zamanda, bax, o birisi bir oyuncağımızdır. Bu, hətta inkişaf etdirici bir vəsaitdir. Baxın, burada lap körpənin qabağına qoysaq, haradasa bir 8-9 aylıq, bu təbii ki, başlayır bunları çıxartmağa, koordinasiya örgənir, tutum örgənir. Görürsünüzmü, çıxartmaq, taxmaq, hamısını çıxardır ki, ay, boşaldı, təzdən yığırıq, doldurduq, hamısının yerinə gəldi. Və digər sonralar bunlar rəng örgənir, say örgənir, yaddaş örgənir, hansı indi yoxdur, indi sən qoy, indi sən tam və sosial oyunu çevirə bilərik. Kim daha tez yığır? Halqanı mən taxım, çubuğu sən qoy. Bax, bu tipdə oyunlar. Görürsünüz, bu oyuncaqdır, amma bizi harcısa bir 3 il, 4 il bu bizə istifadə edə bilərik. Gözəl. Məsələn, biz bunların 2 yaşlı uşağı da istifadə edirik dərs vaxtı, 5 yaşlı uşağı da istifadə edirik. Amma baxır hansı funksiyalarına görə. Biraz onu bölürük. Bəs hansı oyuncaqları biz əgər düzgün seçməsək və uşağa necə təsir eləyə bilər? İndi biz müsbət təsirindən danışdıq. İstəyirəm, biraz da mənfi təsirindən danışaq ki, valideynlərimiz biraz diqqətli olsun. Burada hərəkətli oyuncaqlar var, səsli oyuncaqlar var. Siz düzdə ayrı-ayrılıqda dediniz, ancaq yenə də vurğulayaq biz. Deməli, biz tutalım ki, biz düzgün seçmədik oyuncağı. Tələsdik, aldıq, verdik. Biraz mürəkkəb oyuncaqdır. Hansı ki, məsəl üçün, bu domino olub gətirib, məsəl üçün, heyvan dominosudur və heyvan şəkilli və yaxud da gül şəkilli tələbəs. Valideyn də görüb alıb gətirib ki, uşaq, məsəl üçün, yığar oynayar. Əgər uşağın bir yaş 3 ayındadırsa da, yaş yarımdır və yaxud da
belə deyək, 2 yaş yarımına çatmayıb da. Təbii ki, onları prosto yığacaq, dağılacaq, səslərinə baxacaq və o qabdan qaba, məkandan məkana bu oynayası deyil onun. Yəni bu nə verir? Əgər o ona mürəkkəbdirsə də, onu maraq itir və onu oynamır. Oynamayacaqdır. Və ya da onun yaşı üçün çox sadədirsə də, yəni artıq bu buna maraq gətirmir. Bunu uje bilir, bunu oxşa bir şey oynadıbdır. Təbii ki, o biraz baxacaq və onun sevim, yəni görüntülü bir əşyası kimi bir kənarda duracaq. Yəni əgər onun bir inkişaf səviyyəsi, burada yaş səviyyəsindən önəmli inkişaf səviyyəsidir. Bizə uşaq oynanılmalıdır. Çünki daima onu dalıyca gedəcək. Bəli. Və bunu eləyə bilməzsə də, bəzən uşaq elə bir ailələr olur ki, indi biz rastlaşırıq. Bu sosial baxımdan biraz həssas ailələr olur ki, uşağın oyun asudəliyi, oyuncağı və yaxud da yanaşma buna düzgün tətbiq olunmur. Ananın başı qarışır, məsəl üçün öz problemləridir, məsələ. Siz yəqin ki, mən yaxşı başa düşürsünüz, mən nəyə demək istəyirəm. Və uşağın oynamağına biz fikir vermədik. Hı-hı. Uşaq elə özü üçün oynayır, biraz daş götürdü, oynadı, biraz palçıqdan, biraz ananın bir-iki paltarlarından, nə bilim, belə oynadı. Amma yenə də bu uşaqda tam oynanılma getməyib deyə. Hı-hı. Böyüyəndə bu özünü mütləq bir üzə verir. Deyirlər ki, məsələ, bu çox maraqlı adamdır, heç kəsinə söhbət eləmək sevmir və yaxud da çox qapalıdır, sinirlidir və yaxud da çox depressivdir və yaxud da uşaqlarına qarşı çox sərtdir və yaxud da söz deyirəm ona çatmadı. Bax, belə ifadələr eşidirik biz. Aha. Amma bu hamısı hardan gəlir, uşaqlıqdan gələn bir şeydir, bu indi olmadı. Bu o vaxtda oldu, biz onu görmədik. Hı-hı. Və biz danışdıqca, məsəl üçün daha çox dərk etdikcə görürük ki, bəli, bu itirir bunu. Hı-hı. Bu periodu itirib. Oyun çox önəmlidir. Oyun onların həyatıdır. Hı-hı. Dünya dərk etmə, o məktəbdir. Bunu keçməsəz, bu mütləq özünü haradasa gələcəkdə mütləq göstərir. Özünü bir özə verəcək. Siz vaxtınızı ayırdınız, gəldiniz, bizimlə həmsöhbət də etdiniz. Hələlik, çox sağ olun deyirəm.